Bacılar, müasir incəsənət nümunələri köhnələrdən çox fərqlənir. Hətta gördüyünüz kimi tullantılardan belə möhtəşəm və ecazkar sənət əsərləri hazırlamaq mümkündür. Təmiz Şəhər Açıq Sənədar Cəmiyyəti 2012-ci ildən itibarən Heydər Əliyev Fondunun təşəbbüsü ilə tullantıdan sənət əsərgisi keçirir və ötən il Heydər Əliyev Fondunun təşəbbüsü ilə bu sərgidə 4 il ərzində yığılan sənədlər bir toplanıb böyük bir muzey şəklində fəaliyyət göstərməsi qərarı alındı. Bu il artıq 5-ci tullantıdan sənətə sərgisi keçirildi və bu 5 il ərzində yığılan bütün sənət əsərləri bu muzeydə toplanıb. 5 il ərzində 20-dən artıq ölkədən 100-dən artıq rəssamlar sübut etməyə çalışırlar ki, tullantılar həm də sənət əsəridir. Bu sənət əsərləri beynəlxalq sənətşünaslar tərəfindən çox yüksək qiymətləndirilir. Dünyada yeganə muzeydir ki, bu formatda fəaliyyət göstərir və bu miqyasda fəaliyyət göstərir. Macar tullantıdan sənətə muzeyində diqqətimi çəkən ən böyük şeylərdən biri də eksponatların çoxunun azərbaycanlı gənclərə aid olmasıdır. Onlardan biri də Aytən Abdullayevanın Qışqırıq adlı eksponatıdır. Bu əsərin fərqliliyi, əsas üstünlüyü cəhəti ondan ibarətdir ki, burada sırf qəzet və jurnal hissələrindən istifadə olunaraq belə bir mükəmməl əsər hazırlanmışdır. Əsərimiz müəllifi Aytən Abdullayeva 2013-cü ildə keçirilən beynəlxalq sərgimizə bu əsəri təqdim etmişdi. Burada qəzet və jurnalların köməyi ilə insan təsviri verilmişdi. Sanki insan təbiətin korlanmasından baş verən ekoloji problemlərdən narahatdır və öz narahatlığını bu formada əsərdə ifadə etmişdi. Hal-hazırda qarşınızda gördüyünüz bu əsər 2016-cı ildə keçirilən beynəlxalq sərgiyə aiddir. Yeni əsərlərimizdən biridir. Rusiyalı müəllif tərəfindən hazırlanmış və bizim muzeyimizə təqdim olunmuşdur. Bu əsər adlanır Tullantıdan Qızıla. Yəni, bu əsərin hazırlanmasında əsas ideya bundan ibarətdir ki, yəni, təkrar istehsal mərhələsi keçirən tullantılar sonda sanki bir xəzinə şəklində yenidən həyata qaytarılır, onlara ikinci dəfə həyat verilir. Bu eksponatımızda Elvin Nəbizadə adlı Azərbaycanlı müəllif, gənc müəllif tərəfindən hazırlanmışdır və bu eksponatın hazırlanmasında əsasən elektron hissələrdən istifadə olunub, elektron lampadır, çıraqdır, fənərdən istifadə olunmuşdur və əsas ideyalardan biri də odur ki, təbiətimizdə bütün canlı aləmin özünə məxsus yeri var, onlar da öz növbəsində bir zövq mənbəsi kimi çıxış edirlər. Sevgi qanadı adlanan bu eksponatın qarşısında durmağımın əsas məqsədindən biri elə rəssamın özünün dediyi kimi insanlarda çatışmayan ən önəmli cəhətlərdən biri onların qanadlanmaq arzusudur. Həmişə sevgi ilə qalın, macılar.